Birçoklardan arzusudur bu giyimi bir dəfə də olsun giyinib ədaləti bərqərar etmək. Vəkil kolleksiyacı Kamandar Nəsibovun arzusu isə dünya ölkələrinin vəkillərinin, hakimlərinin giyindiyi bu cübbələri bir araya toplamaqdır. Hazırda onun şəxsi kolleksiyasında 80-dən çox ölkəyə məxsus mantiya var. Muzeydə olan cübbələr müxtəlif ölkələrin vəkil kollegiyaları, xarici ölkələrdə fəaliyyət göstərən Azərbaycan səfirlikləri və həmyerlilərimizin dəstəyi ilə əldə olunub. Bəzilərini isə öz vəsaiti ilə əldə edib. İlkin vəkil cübbələrdən deməli toplama başladı kolleksiyanı. Təxminən 2019-cu ildə Türkiyənin özündə də hakimlərin təxminən 7 cür fərqli cübbələri var. Onların da 90%-ni biz əldə etmişik. Elə ölkələr var ki, o cübbəni əldə etmək və taşımaq cinayət məsuliyyəti cəlb edir səlahiyyəti olmayan şəxslər üçün. Və biz də özümüzə məqsəd götürmüşük orijinal cübbələri. Burada hamısı orijinal cübbələrdir. Bunun hamısını rəsmi olaraq biz hər ölkənin vəkillər kollegiyasının razılığı ilə əldə edirik. Bilmirəm, bir məqama diqqət etmişsiniz yoxsa yox, amma fikir vermişsinizsə, cübbələrdə adətən qara rəng üstünlüyü təşkil edir. Təbii ki, bunun da özünə məxsus bir səbəbi var. Səbəbsə ondan ibarətdir ki, bu cübbələr ədaləti və tərəfsizliyi özündə simvoliz edir. Kamandar Nəsibov deyir, muzey gənc hüquqşünaslar və tələbələr üçün əhəmiyyətli məlumat mənbəyidir. Ancaq məkan problemi olduğundan yalnız vəkillər günü ərəfəsində, yəni dekabr ayının 17-29-u tarixləri arasında muzey mərkəzində dünya vəkil cübbələri və atributları sərgisi keçirilir. Orijinal olan bu mantiyaların qiyməti də az deyil. Kolleksiyaçı əldə etdiyi bu cübbələrə nə az, nə çox 400 min manatdan çox pul xərcləyib. Ən bahalı bizdə təxminən 3500-3700 avralıq, amma siz bir şeyi də nəzərə alın ki, bu yalnız bu məbləğlə məsələ bitmir. O deməli cübbəni hələ oradan DHL-lə göndərmək lazımdır. Onun deməli orada xərci var. Bir 300, 200, 400 evrolara, dollara əlavə məbləğlərdir. Eyni zamanda hər bir cübbə üçün maniken almaq lazımdır. Kolleksiyaçının növbəti istəyi gələcəkdə sərbəst və daimi fəaliyyət göstərən vəkil, hakim cübbələri və vəkillik simvolikalarından ibarət muzeyin yaradılmasıdır. Əldə etdiyi bu nümunələr isə ora hədiyyə etməyi düşünür. Bilur Əmikəli, Zaur Haşımov, Telesəhər.